İqtisadiyyat Nazirliyi yanında Antinizar və İstihlak Bazarına Nəzarət Dövlət Xidməti tərəfindən Astelcom MMC və Bakı Telefon Rabitəsi MMC-də xidmət tariflərinin qiymətindən müşahidə olunan artımların Antinizar qanunvericiliyinin tələblərinə uyğunluğunu müəyyənləşdirmək məqsədi ilə araşdırma aparılıb. Bu barədə Dövlət Xidmətindən rəqəmsal açıqlamada bildirilib. İqtisadiyyat Nazirliyi yanında Antinsar və İsteylaş bazarına nəzarət Dövlət Xidməti tərəfindən haqsız rəqabət hallarının qarşısının alınması istiqamətində araşdırmalar davam etdirilir. Dövlət Xidməti tərəfindən Aztelecom Məhdud Məsuliyyətli Cəmiyyət və Bakı Telefon Rabitəsi Məhdud Məsuliyyətli Cəmiyyətdə xidmət tariflərinin qiymətində müşahidə olunan artımların antinsar qanunvericiliyinin tələblərinə uyğunluğunu müəyyənləşdirmək məqsədilə araşdırma aparılır. Həmin məsələ ilə bağlı özəl internet provayderlərindən də Dövlət Xidmətinə müraciətlər daxil olub. Belə ki, özəl internet provayderləri tariflərdə olan artımın onların fəaliyyətinə mənfi təsir göstərdiyini qeyd ediblər. Araşdırmalar nəticəsində Astelecom MMC və Bakı Telefon Rabitəsi MMC barəsində bazarda əlavə üstünlük əldə etmək məqsədi ilə qiymətlərlə manipulyasiya edilməsi əlamətləri üzrə iş qaldırılıb. Hazırda iş üzrə müvafiq dövlət qurumları tərəfindən araşdırma davam etdirilir.